Niyazi Bayramov hər gün medianı özü ilə bağlı şok xəbərlərlə təmin edir. Gündəlik Baku.com-un məlumatı ilə xəbər veririk ki, yaxın zamanda ölkəmizin Rusiya Federasiyasındakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu geri çağırılacaq. Və Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov Polad Bülbüloğlunu əvəz edəcək. Məlumat üçün qeyd edək ki, Polad Bülbüloğlu 16 ildir ki, səfir vəzifəsini daşıyır. Görəsən, Mingəçeviri Gəncəni talayan Niyazi Bayramov səfir olarsa, hansı əməlləri törədəcək? Qeyd edək ki, gündəliyi Baku.com-un xəbərini sizə çatdırdıq. Qarşı tərəfin mövqeyini də işıqlandırmağa həmişə hazırıq.